Artıq 50 yaşından yuxarı şəxslər də peyvənd olunmağa başladı. İnsanlar qeydiyyatda olduqları ərazi üzrə poliklinikalara müraciət edərək peyvəndin birinci dozasını qəbul edə bilərlər. Bu zaman onlara belə bir blank verilir və orada qeyd olunur hansı tarixdə birinci dozanı qəbul ediblər. Həmin tarixdən 28 gün keçdikdən sonra təkrar poliklinikalara müraciət edərək ikinci dozanı qəbul edə bilərlər. Peyvənd olunmaq istəyən şəxslər randevuits.gov.az saytına daxil olaraq COVID-19 vaksin randevu elektron xidmətindən istifadə etməklə koronavirus xəstəliyi əleyhinə vaksinasiya üçün onlayn qaydada növbə götürməlidir. Qeydiyyat başa çatdıqdan sonra daxil edilən mobil nömrəyə növbənin qeyd alınması ilə bağlı mesaj göndərilir. Mesajda birinci dozanın vurulacağı tarix, saat və məkan qeyd edilir. Elektron xidmət vasitəsilə qeydiyyatdan keçməkdə çətinlik çəkən şəxslər ərazi üzrə poliklinikaya zəng edərək qeydiyyatçıya kimliyi barədə məlumat verməlidir. Bu zaman qeydiyyatçı həmin şəxs üçün sözü gedən elektron xidmət vasitəsilə onlayn növbənin götürülməsini təmin edir. Biz başlamışıq 50 yaşına yuxarı əhalində vaksinasiya edirik. Ümumiyyətlə, belə əhalimiz 65 yaşda yuxarı olan əhalimizin arasında da çox idi müraciət edənlər. Xəstələrimizin sayı çoxdur, müraciət edənlərimizin sayı çoxdur. Hamı keçir, yaxşı keçir peyvəndləməni. Heç bir bu yanaşı bir problem yaranmır heç bir pasiyentə. Biz görməmişik, bir problem görməmişik, rastlaşmamışıq hələm ki, şükür. İndi hər bir xəstəni əyləşirlər, xəstələr yarım saat gözlədirik, bizim yanımızda olurlar. Ondan sonra yola salırıq, gedirlər evlərinə. Azərbaycanda yaşayan xarici vətəndaşların peyvənd olunmasına gəlincə isə təbibdən bildirildi ki, ilkin mərhələdə yalnız ölkə vətəndaşlarının vaksinasiyası nəzərdə tutulub.